Bugün sizə Türkiyənin ən məşhur alış-veriş saytlarından biri olan Trendyol'dan sifariş qaydalarından danışacağım. Ucuz qiymətə Trendyol'dan necə məhsul sifariş verə bilərik? Addım-addım bu proseduru sizə göstərəcəm və sifariş verdiyim bəzi məhsullar var ki, onlarla sizi tanış edəcəm. Videomuza keçməzdən əvvəl aşağıda yerləşən Fəhləni Saat adlı kanalıma abunə olaraq mənə dəstək ola bilərsiniz. Trendyol'dan alış-veriş eləmək üçün ilk növbədə Bakıdakı kargo şirkətlərindən birindən qeydiyyatdan keçmək lazımdır. Mən artıq bir ildən çoxdur ki, Starex şirkəti ilə çalışıram. Məhsullarımı qısa müddətdə, həm də ki, heç bir zədə almadan keyfiyyətli şəkildə əldə eləyə bilirəm. Və keçək addım-addım Starex-da necə qeydiyyatdan keçdim və Trendyol'da necə alış-veriş elədim, bu barədə sizə məlumat verim. Öncə Starexa saytına daxil oluruq. Saytın sağ tərəfində yuxarıda qeydiyyat yeri var. Orada qeydiyyatdan keçirik. Daha sonra Trendyol saytına daxil olub məhsulları seçib səbətimizə əlavə edirik. Səbətinizi təsdiq edən zaman sizdən ünvan istəyir. Bu zaman Starexaz'ın sizə verdiyi ünvanları Trendyol'a daxil edirsiniz. Bunun üçün Starexaz'ın şəxsi kabinet bölməsinə daxil olub, xaricdəki ünvanlar bölməsini seçirik. Trendyol Türk saytı olduğu üçün Türkiyə bölməsində olan bizə verilən adresi kopyalayıb, Trendyol'un qeydiyyat bölməsindəki müvafiq xanalara daxil edirik. Belə, qeydiyyatdan keçdik. Kart məlumatlarını daxil edib ödənişi verdikdən sonra məhsulun gəlməsini gözləyirik.